Belki de elə bu və bu kimi səbəblərdəndir ki, insanlar onlardan qorxur, çəkinir. Çünki onlar yalan danışır, fala baxır, oğurluq edirlər. Hətta bəzən paytaxt sakinləri ilə əlbəyaxa olmağa da cəhd göstərirlər. Nə üstündə düşüb bu da? Nə üstündə düşüb? Pul verməmişəm deyə arxamda söyüb, ona görə dava olub aramızda. Amma bütün hallarda onları məsuliyyətə cəlb etmək də mümkün olmur. Bunun üçün gərək hansısa cinayəti törədən qaraçını yerində yaxalayasan. Əks halda onun sənədləri və daimi yaşayış yeri olmadığından məsuliyyətə cəlb etmək də mümkünsüzdür. Uşaqlarım, mənim sənətim yoxdur. Bizə yaraşmır elə insanlar bu gözəl şəhərdə yaşamaq. İki nəfər sevgili oturanda gəlir, istifadə eləməyə çalışır ki, məsələn, istəyir bir fırıldaq eləsin, pul alsın. Müsahibimiz deyir ki, əgər bu şəhərdə qalıb yaşamaq istəyirlərsə, əməyə cəlb olunsunlar. Prosto tənbəllik eləyirlər, diləkçiliklə pul qazanırlar. Amma bəzi paytaxt sakinləri bunu istəsə də, bəziləri bunu mümkünləşə bilməyəcəyi qənaətindədir. Biz müharibə vaxtı ac qalmışıq, kərtop qabığı yemişik, jımıq yemişik. Belə eləyib əlimizi uzadıb istəməmişik. Lazım dörd dilənsiz gəlmək. Çünki biabır eləyirlər bizi. Amma qaraçılar görün nə deyir. İş olsa gedib işləyərim. Valla. Yalançını mənzilinə qədər qovarlar deyib, axıra qədər mübarizə aparırıq. Gəlin gedək, mən sizi süpürgəşim. Hadi, gündüzlər işləyərim. Gedək, gedək. İndi bu uşaqların hara gəl, bir uşaqlara baxsın biz gedək. Yox, gedək, mən sizi bu dəqiqə aparırım və mənzil simar sahəsinə yaxınlaşaq, sizi süpürgəşim düzəldim. Biri bunları saxlasın, evdə kvartirə saxlasın, biz də gedib süpürgəsini işləyək. Belə nə olur ki, dilənəndə bunları saxlayan olur. Bir yerə belimizə şəhərləyib, onlar yemək yer, belimizə şəhərləyib. Ebi yoxdur, belinizə şəhərləyib, yenə də yeri süpürərsiniz. Onu heç bizi qoyarlar. Mən qoyacam, gəlin gedək. Demək ki, bəlim, bir adətdir, bir ənənədir, bunlar işləmək istəmir. Sadəcə olaraq, iş istəyirik deyib. Sonra sözlərin arxasından qaçırlar. Bəli, onları işə cəlb etmək bir qədər çətin məsələdir. İnanmırsınız? Onda yaxşı-yaxşı dinləyin. Mən Kubişevdə yaşayanda orada qaraçıları əməyə cəlb eləmək üçün həm taxıl, həm də traktor verdilər ki, onlar əməklə məşğul olsunlar. Ancaq buna baxmayaraq, onlar gecikən həmi traktoru satdılar, həmi taxılı satdılar. Bir də gördük ki, heç qaraçılardan əsər aləmət yoxdur. Hamısı köçüb çıxıb gedir. Bu cür köçlərdə isə bəzən yaxınlıqda yaşayan şəxslərin az yaşlı uşaqlarını da özləri ilə götürürlər. Belə ki, qaraçı ailəsində oğlan uşağına daha yüksək dəyər verilir. Hər ailədə heç olmasa bir oğlan olmalıdır. Bu mümkün olmadıqda onlar başqa millətlərdən də olsa oğlan uşağını övladlığa götürürlər. Müxtəlif vaxtlarda qaraçıların uşaq oğurlanması barədə yayılan miflər də buradan qaynaqlanır. Pərviz İsmayılova, Rahib Səfərov, Samir Göylərli, Space.